Ay kız nigaran olub masmarığını sallayıb yenə. Nə bilim, mən də ona söz demirəm. Özlər bilirlər nə hoqqadan çıxırlar. Demə bizəm suda baxalı nə üçün nigaran ki? Oğlan cavab yazmayım ona görə. Oğlan sevgilin deyə nigar. Bu nə sualdır versin suda bu uşağa? Gic-gic danışmayın. Ağrını çıxartdı Zeylab. Məktəbdə nəsə olub, söv qutardı, getdi. Ay kız yaxşı qutar görək bu. Gözünü açıb elbə etibarı gövdünə. Yaxşı görək ay kız. Hə, sevgilindir ya yox, onu sən məni görüm. Yox. Onda bəs niyə pis olursan cavab yazmamaqla? Çünki mənə baby deyirdi. Yerə soxun bu oyunu ki, adımızı batırdı. Nə var, nəslimizə kim kimə baby deyir? Nənəm baby bilirdi. Hə, yaxşı görək. Bu anabalı sizlə belə bir ki, kosmosdan gəlmişsiniz. Nənəm baby bilmirdi, amma 70-80 uşaq doğmağı bilirdi. Və indi mənim ağzımı açma ginəndə burada. Sən şey deyim, ay kız. Gicdəmə ağın olsun. Bir də baby sözünə görə şey deyir. Mən bir də oğlan yazmış, yadında da şey. Əlişram. Hə, az Əlişram. Əlişram cavab yazmadı. Hə, mən yazdım, o yazdı, mən yazdım. Bir gün dedim ki, yazmayacağım. Belə tüpürüm belə yaşayışı, dedim yazmayacağım. Ay kız, o yazmayacağım. 2 ildir cavab yoxdur oğlanlar, hə. Allah neyimə lazım? Hayır, gedib evlənib neyimə lazım? Demək istəməyib yazsın da, hər babyə cavab yazsın. Hər baby deyən şey eləmək iləsə. Ay kız, o Əlikram evləndi, şeydə oxuyan, 18-də oxuyan. Aa, kimdən görəsən? Ay kız, nə bilim kimdən, deyirəm, bax, xəbərim yoxdur sənə olab şey. Qızım, yəni, oğlanlara çox şey eləmək iləsən, güvənmək iləsən. Oğlan deyəcək, əl yazsın, sən deyəcəksən ki, o yazsın. Yəni, belə həyat davam eləmək. Yəni, evdə danışanda sən gözləyirsən ki, birinci anan başlasın söhbət, ya atan başlasın, sözü deməyirsən, deyirsən. Yəni ki, demək istəyirsən, deyinən kişi qızı kimi. Yəni, nə olacaq, olacaq. Yəni, lazım deyir ki, baby sözünə görə şey eləyəsən. Yaxşı qızım, ağlı başı ödək ki, nə? Ay, qız, belə bir şey, həyat dərsləri öyrətdi bunu. Bəs onda niyə mənə baby yazırdı? Ya, ay, qız, nə maskacıl qızım var, ay, qız. Dirli mənə deyil, baby. Ay, yaxşı eləyəsən, heç nə yazmır. Belədir, başda da ucuna tutacaq, gecə ucuz olduğuna görə, yuxuda da danışacaq. Mən sən gələk əvvəlcədən yeni göz qaş elədim ki, girmə söhbətə. Hə, Əlikramdan danışırdın, ay qız. Deyən çay sözüm danışaq. Yerətdə otağın ki, görsən, mama da oca bezibir sənin söhbətlərindən ki, hər gün səhər atılıb birinə vurulursan. Aydın, sən də az aşın duzu dörsən, ha, nəsibəyə girişirsən qızma ya, bağa biləsən. Nə bilməli, mən elə hər dəfə Nəsibə ilə sınağa çəkirlər. Nəsibə sənin qızın elə gənə kimi yapışır, mən gicə oğlun qızı yapışıb üstümə. Nə var ya, yadımdan çıxdı sənin qızın. İndi mama çay qoysa, bir iki söhbət edir gör. Sən özü küfrüb evinizə gedərdin mama ki. Amma ki, Nəsibə ona deymir.